Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 2'si saat 11.00 radelerinde Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Pasarkeçer rayonunun Zod istiqamətində yerleşen mövqelerinden Azərbaycan ordusunun üzbəüz mövqelerini 60 və 82 millimetrlik mina atanlardan atəşə tutub. Oxu24.com haber verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb.